güzel manzarasını çekeyim ve yol boyunca Azerbaycan'ın güzel tabiatını seyredeyim. Eminim ki bu kadrlara bakanlar için de çok maraklı olacak. Ve artık Kəlbəcərin meşeleri de görsendi. Bildiğiniz gibi Kəlbəcərin çok şükür tabiatı var. Dağlar, dereler, meşeler. Bakın bu dağıntılara. Ermeniler Kəlbəcəri terk ederken ve buraları dağıdıblar. Bütün binaları, su elektrik stansiyalarını, hamısını dağıdıblar. Ve bu dağıntılar Ermeni vəhşiliyinin növbəti təzahürüdür. Tərəfindən dağılmış evlər. Bura Zallar kəndinin ərazisidir. Qamışlı kəndi burada bizim enerji infrastrukturumuz yaradılıb və bu yüksək gərginlik xətlər bu yaxınlarda çəkilib. Asfalt yolunu da ermənilər çəkiblər Basarkeçərdən Kəlbəcərə getmək üçün Laçın dəhlizinə alternativ bir yol çəkmişdilər. Görün, gözəl də yoldur. İndi biz bu yoldan istifadə edirik. Və bu yol çəkiləndə Azərbaycan tərəfi buna ciddi itiraz etmişdir. Deyirdik ki, buna yol vermək olmaz. Bu ermənilərin məskunlaşma siyasətinin bir hissəsidir. Ancaq bizə eşidən olmadı. Nəticədə biz gəldik, bayrağımızı qaldırdıq, düşməni qovduq torpağımızdan və indi bu yoldan istifadə edirik. Ermənilər isə bu yoldan məhrum oldular. Ona görə bu yolu da hərbi qənimət saymaq olar. Üçüncü yolu da onlar Cəbrayıldan salmaq istəyirdilər. O da yarımçıq qaldı. Onların arzuları onların gözlərində qaldı. Bizim evlər ermənilər tərəfindən dağıdılmış azərbaycanlıların evləri. ...30 il ərzində ermənilər bizim torpaqlarımızı ancaq istismar edirdi. Təbii sərvətləri talayırdı, evləri dağıdırdı, sökürdü. Sonra da deyirdi ki,
Bura Erməni torpağıdır. Erməni torpağı bura heç olmayıb və bundan sonra heç vaxt olmayacaq. Bu Azərbaycan torpağıdır. Biz Azərbaycanlar torpaqların sahibləri qayıtmış düşməni torpağımızdan qovaraq, düşmən ordusunu məhv edərək, qəhrəmanlıq, fədakarlıq göstərərək qayıtmış. Kəlbəcər 1 su elektrik stansiyasının yerinə gəlmişik. Kəlbəcər yarım stansiyasıdır. Qısa müddət ərzində, cəmi 6 ay ərzində inşa edilib. Və Kəlbəcəri elektrik enerjisi ilə təmin edəcək. Biz Laçın rayonuna gedirik. Kəlbəcər şəhərinə sonra gedəcəyik. Yolumuz Laçın rayonudur. Hava limanının təməli qoyulacaq bu gün. Bu yol təzə yolmuş olur. Yox, bu olur. Laçın yolu da yenidən təbii ki qurulacaq ən yüksək səviyyədə və indicə təməli qoyduğum tunel, hər iki tunel bu yolu daha da rahat edəcək. Bu da Sovet vaxtında inşa edilmiş məşhur tuneldir və burada göstərilir. 58-ci ildə inşaatı başlamışdır. Uzunluğu cəmi 200 metrdir. Bizim isə inşa edəcəyimiz tunellər 11 kilometr, 5 kilometr. Bugün Azərbaycan buna qadir. Bu isə köhnədən qalan Kəlbəcəri Laçını birləşdirən yeganə yoldur. Artıq işıqlandırılıb tunel.
Ermeniler Kelbecer ve Laç'ını terk ederken bu tüneli patlatmak istediler. Görün ne kadar bu adamlar mekirli işlerle yaşamışlar. Bakın bak bu işe. Buranı patlatmak istedi. Ama alınmadı. Kaça kaç idi. Telesizler. Aracı kapalı. Bize değmez. Kelbecer baldı, asıl kelbecer baldı. İcaza verseydiniz bunlardan size iki tane hediye verirdim. İki tane çoktu, yok. Yok, bir tane besti. Bir tane besti kelbecer balından da biz. Dada. Hazırdı da bu. Ha, böyle, böyle hazırdı artık. Bu köptüğüm öyle yakışıyor. Yok, birinci götürüm yakışır. Daha yakışır. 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 O birinde başka işten taparım. Yok yok, biri bestir. Bir tane bestir. Güzel. Bir tane bestir. Güzel. Rob elemez. Yok, bize değmez. O bilir ki biz kimiz. Bizden başka arıçılar var da. Var başka bir arıçı. 5 arıçı. Ondan sonra da pilot lahiye kimi 5 arıçı geldi. Ondan sonra da temeli koşucu arıçılar geldi. Bu bir tane de çıkardı. Yok yok, 5'ti. Orada karı var üstünde. Tam mühürü olmadı. Ona göre izleyelim. Tamam tam mühürü. Yok öyle, bu kifayetti. Ay Ali, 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 gel birlikte şekil çektirelim. Sağ olun.
Sağ olun, teşekkür ederim. Teşekkürlerce onları kaytaracağım. Şöyle doğurdu. Biz inanırdık. Ona göre ki biz size inanırdık. Halkımıza inanırdık, şehitlerimize inanırdık. Bizim tesadüfatın bu iki mesulunun 20% şehit ailelerine yönelecek ve 5 yıl müddetine biz inanırdık. Çok yakışık. Bunu yakin ki geçtikçe genişlendireceğiz. Evet, genişlendireceğiz. Çünkü Kəlbəcər, tək Kəlbəcər yok. Ümumiyyətlə, işgal altından azad olunan torpaqlar arıçılıq üçün böyük yem bazası idi. Və ermənilərin böyük təsərrüfatları var idi burada və burada ixracla məşğul idilər. Sovet vaxtında da arıçılıq. Bəli, Sovet vaxtında arıçılıq. Və Sovet İttifaqında Kəlbəcər bağlının adı çıxmışdı. Bu adı inşallah özünə qaytaracaq. Artıq müstəqil Azərbaycanın bir ermənilər qanunsuz işlər çox görüblər. Həm təbiətini bizi məhv ediblər, istismar ediblər. Köşümüz buradadır, ata-babalarımızın köşü buradadır, atamın qəbri buradadır. Kəlbəcərdə bir erməni yaşamayıb, tək bir erməni yaşamayıb. Bilirəm, heç var. Amma sonra Kəlbəcəri özünküləşdirmək istədilər, adını dəyişdirməyə çalışdılar. Biz də gəldik, dərsini verdik torpağımızı. Geri aldık. Çok sağ olun. Teşekkür ederim. Sağ olun. Sağ olun. Uğurlar size. Sağ olun. Sağ olun. Çok sağ olun. Bütün kohum kardeşlere salam. Sağ olun. Bu halkımızdan eksik etmesin. Sağ olun. Kəlbəcər şəhərinə yaxınlaşırıq. Bir neçə dəqiqədən sonra Kəlbəcər şəhərində olacağıq.
da solunda da bir tane de salamat bina yoktu. Bakmıyorum ki Kelbecer rayonunda Ermeniler, onların bir hissesi kanunsuz meskunlaşmıştılar. Ancak Azerbaycanlılara meskun olan evleri, yerleri yükseltmiş. Bak indiki Kelbecer şehri bak budur. Şehrini de, tepleri de yeniden kuracağız. Bütün evler dağılmış vaziyette. Bak. Sağda da. Şimdi de biz İstisu'ya geldik. İstisu Anadolu'yasının dağılmış görüntüleriydi gözümüzün önünde. Vahşi düşman buranı da söküp. Yani İspanca sülh demek. Yani bu abide sülhü terennüm edirdi. Vahşi düşman bunu da söküp, onu da söküp, o binanı da söküp, her tarafı söküp. Şimdi biz yeniden bütün bu yerleri berpa edeceğiz. Yeniden hayat kaydı. Yavaş. Kaynar. Ne oldu? Geldi sen mi? Yok. Orada mı? Ha? Orada.
Zaman bizi yola salır, biz de Ömer aşırımına yaklaşırız, kaydırız. Hayvandarlarla Kelbecer yaylaklarına kaydıblar. Hem arıçıları hem hayvandarlıkla meşgul olanları biz kaytarmışız. Artık görürsünüz onlar meşgullaşıblar. Boyunlarında bak burada otarırlar. Ve bu enene de berpa edilir. İşgaldan evvel hayvandarlar hemşe buna gelirler ve bizi salamlıyorlar. Biz de onları salamlıyoruz. Hoş gelirler öz vatanına.